Da Anyuka. Bəli. Göstərdiyi kostyumlar hamısı 42-dən 48-ə qədər. Bəli. 42, 48, 50-yə də gedir. Bax, şalvardır da. Bir də bunun işləməsini görürsən. Sapla qəşəng virovka sapla işləmək də. Babə, bir də adnatonu qəşəng. Valla gərək bizdən yaxşı bilirsən. Məndən yaxşı zövqümüz də var. Giyinib keçinən illərlə millətimsiz. Qəşəng bir də yaxşı bir də bir şeylə. Nərman Apeyanın nömrəsini istəyir. 051 741 0009. Çox o barmaqlarınızı yorub, beyninizi yormayın. Oturun ədəblə baxın videomuza. Bir yaxşı ürəklərdən zaddan atın bizə orada. Ki yəni mən də qızışım. Videonun sonunda aydın dərəcədə sizə deyəcəm. Ünvanımız Nərgiz Butik Narimanov filialıdır. Təbriz küçəsi 85. Köhnə Çapayev. Əlaqə nömrəmiz 051 741 0009. Nə bax, mən Sumqayıtdakı ünvanı dögünən soruşurlar. ürəyim köhnə un vermağın birinci mərtəbəsi. Mənim dögünən ürəyim Mətiş burada. Burada. Ha, Mətiş, Nuruşun jizini. Bütün Mətişdə mən ürəyimdə bilirsən. Bax. Vallah dərzi çağır soğuq. Mən heç vaxtı atrisat eləməm. Bir də Bəli, dərzi çağırıb fotolarımız da bunu var. qolun kestirsin. Bunun ətəyin kestirsin. 75 15-20 manatlı manat. dəstər. Amma Tək kostyuma qiymət bax, 75 manat. 75 manata. Razmerlər də var. Həqiqətən də Nərgiz Butik bütün Bakıya səs saldıq ayı. Bəli. Amma düzünün dinə başına Düz, dönür. Bax buna bax, kirpiçli rəng. Giyimi də qara qura. O qədər insanlarımız Hal-hazırda göstərdiyi zövqlü, dəstərlər əksəriyyəti geyinib kətan keçinən dəstlərdir. millətimizdir ki, elə həmişədən də ən Qiymətlər yaxşısını də geyiblər, ən 75 yaxşı manatdır. geyiniblər. Ona görə. Biz 42-dən 48-50-yə qədərdir. 54 razmeri. Bax hamısının qarası, gögü, kirpiçlisi, rıjısı, kariçlisi, şalvar adnatonlu, şalvar Salam, donlar varmı? Var. işləməli. 75 Nərman manat. filialda. 42-dən 50-yə kimi. Bax 42-dən 50-yə kimi. Şalvar adnatonlu, şalvar ətək hissəsi vışıvka ilə. Hə. Bitmədən gəlin siz də yararlanın, əziz izləyicilərimiz. Amma bir də xahişim qurban olaram. Vaxtında, Vaxtında bir də gəlin, bəli. Biz endirim eləyəndə 5 ay bundan qabaq endirimin Bəli. əlində gedirlər ki, bundan ver də, deyir, amma bu 5 ay bundan qabağın endirim. Həqiqətən qalmır. Yəni Mənim qabağıma endirimlər indi tez çıxır. bitir. İndi Gəlin qabağımda siz indi də yararlanın. çıxır. Bax, ştapel. Naturallı pambıq, ştapel. Tək rubaşkanı giyin qara bir şeylə, ya bej şalvarla, Bəli, Nərmanovda var xanım. Gəlin, gəlin. qara şalvarla. Ticarətin endirimin Çeşidlərimiz tək çoxdur. Ədalətli ünvanı Nərgiz Butik Narimanov filialı. Bəli. Bütün 5 filialda var, amma Nərmanovda olan çeşidlər, endirimlər heç bir Bakı şəhərində yoxdur. Hələ Anyukana Nyunyuka adını çəkmirəm. 75 manat. Sumqayıtda da Sağ buna var, bax. bəli, endirimlərin Piyananın bütün kostyumuna filiallarımızda var. bax. Şalvar Siz bel, supersiz, çox sağ olun, minnətdarıq. Mayçlı. Tobis kompleksa ömür boyu qara qura, tomlu rənglər giyimir də, deyə bordo. Qəşəng ağcamaya siləsin, qollarını qoyur küçədə, bayırda giyinir. Açıq rəng sevən xanımlar. 52 kimi adam var da deyir, oy Nuruş, мне Yenidən yazın, zəhmət olmasa. Oy Nuruş, мне знаешь, как бордовый цвет Xanım, nə yazıbdı baxaq. Nərmanovda xanım. Bax, indi sizə bir kostyum göstərirəm ki, amma qurban olaram sizə. Vaxtında özünüzü çatdırın. 85. Xanım yazınız, donları istəyirsiniz, donlar səbirli olun. Avokado. Cavab vermişəm sizə, 44. göstəriləcək. Son bir dənə 44 Salam, dənə axşamınız xeyir. Brüçlü kostyum 75 manata. Kostyumdur. Bəli. Bax, 250 manatlıq kostyumdur da qurban olum, hamınız bilirsiniz. Çox sevilən Bundan da qaldı son bir dəstəmiz. dənə 42. Bir ədəd 40-lar da qaldı gəl buna. geyinə bilir. Bir dənə qaldı Quran, dünən də satdım. Çox qəşəng dəstədir. Son bir dənə pritalini, no veşdi da, insaf yana veşdi. Valla tək bu şalvarı qoysuq siz onu 75 manat. Tək bu pəncəyi də qoysam 75 manat, 150 manat eləyir. Ay, görmüşük ki biz bol evin tox pişikləri, aç pişikləri deyilük. Da Nyuka, mala basarlar. 75 manat, mala Bu da düşdü basarlar. endirimə. Bəli, Çox düşdü qəşəng endirimə. dəstədir. Son bir dənə 44, amma qurban olaram sizə. Vaxtında bir dəqiqə yaxına. Gəl. Nuruşun ürəyi gəl. İzləyicin qalxdı. 43. Allah bali. Adicə elementardır bir şey. Düyməyə bax. Gördün? İndi gəl başıma dönüm tikilişə bax. Mala bax, yəni lələlə, trapalə daşmaqla dögülür. Nərgiz butik, uğurlu, hamda bir dənə sezonlu mala endirim verdi. 70 Salam qızlar, bu kostyumların 46-48-i varmı? Kəmalə müəllimə. Ayna, Sumqayıt. Kəmalə müəllimə, dögünən ürəyi. Bir dənə 42 Neyi bəyənsiz? Avokado 44. Aynur xanım cavablandıracaq. Bej, pudra bej 42 qalıb. Yoxdur. Müəllimə qalmır ki, 250 manat həqiqətən olub. bitir Ha, endirimlərimiz. buna bax. Bunun elə tək şalvarı, stilyashkadır. Bugün qucaqla satdım. Zima xanım, yazarsınız WhatsApp-a. 75 manat. Tək qiymət 75 manat. Şalvarlı dəstlərimiz. İndi bir dəqiqə, yox, stop. Salam, vaxtım axşamınız yoxdur, qurban xeyir. olum. İndi təzə gələn, bax bir dənə gəlin bura, xahiş eləyirəm. Gələk. Xahiş eləyirəm. Buradan salamlayıram Expos Line-ın rəhbərliyi icad eləyən Sultana xanım. Добрый вечер, PS у вас из Baku, Nargiz Butik Nuruş bilirsən də. İndi sizə bir dənə kostyum Onlar təqdim xanım, edirəm. o 67 Mamalar, çəkiyə, xanımlar, 42 gedir, bəli. belə firminli xanımlar olur, girir içəri, boşum bir dənə belə altdan yuxarı baxır, bir dənə yuxarıdan. Hə, Alyuka bizim müştərilər. Material nə gözəldir. O, Abijayşa xala qızı. Həqiqətən Model də olmayıb çox qəşəngdir. Azərbaycanda Belə bir Salam şey. Nuruşum Elzalik salamlayır. Əleykum salam. Bax, Elza xanım, bir dənə baxmalı. 42 razmeri deyirsiniz, bej kostyumunu ayrı qoyarıq. 42-dən 52-yə Siz kimi WhatsApp nömrəmizə yazarsınız, kostyum, kart atarsınız, женственный BH kostyum, bildiyin, 42 bej bax, atacaqsın, женственный BH atacaqsın. kostyum, Aynen. Expo Vallah mən hələ, mən bax uşaq deyiləm. Nömrə 1 Nərgiz butik. Allah Ayrı süvar qoyacağıq, versin. siz Bir nə dənə olacaq? başıva dönüm. İndi qiymətə baxarsınız. WhatsApp nömrəmizə yazarsınız. Bütün proşla Xanım, işləmələrlə, material, şifon, butalarla. Şedevr deyə şedevr. Əlaqə nömrəmiz 051 741 0009. Kostyumunuz ayrıldı xanım, sizindir. Bax, yubqıya. Əlaqə nömrəmizə yazsın. Olmayıb. Xanım Vallahi Nərmanova. tarixdə belə bir şey olmayıb. Ağıllı 9-un işləyən yarısına qədər işləyir. başqa bir şeydir. Ondan 9-un yarısına Buradan qədər. özlərinin təşəkkürlüyümü bildirəm sizin sağ olun, adınızdan çox sağ olun, və bütün işçi personalın adından Nərgiz Butik rəhbərliyinə. Razısan Alyuka? Bəli. Ələl xüsusda Mətanət xanıma. Zövqlü, Sportivni xanım hansını Zövqlü. deyirsə atın WhatsApp-a məlumat verəcəm sizə. ticarəti mükəmməl bilən, insanlığı mükəmməl bilən və işin mükəmməl idarə eləyən Nərgiz Butik rəhbərliyi. Bəli, Razısan? bəli. Ki biz də bəhrələrik də, hə? Bir də kostyuma bax. Çox Alma, zövqlə sabah bəli. birinci gündür, Super gəl. modellər. Bax, Nərgiz yaz butikdə. hissəsinə. Nazlı xanım, Toma xanım qiymətini Ürəyimiz Şah. çəkildi ay Nuruş, tez göstər. Hə, məsələn, başladısa bir gözəlliyin göstərik də. Nuruşum, son zəhdə geyinməyə qəşəng kostyum istəyirdim Kəmalə Ay, müəllimə. Son zəngli gəma. Qiyməti Qurban olaram nədir? sizə. Səbirlə oturun ki, mən də sizə bax malı izah Hə can, edeyim atın, ki, məlumat elə verəcəm, belə şey canlı deyil, bitsin. ha, Kuflo maldır. Deyəcəm sizə. Qəşəng koftası, vəbşim. Qiyməti 175 manat. Amma endirimlə Nərgiz butik sağ olsun rəhbərlik. Gidin Nuruş. Pərdə xanım, hansı geyimi 110 deyirsinizsə manat. göndərin. Ha, bu WhatsApp-a cür məlumat kostyum verəcəm. 42-dən 52-yə kimi Türkün Yayın Expo bitsin, Line-ı bütün sualları cavablandıracağam. 110 manat. Uğurlu endirim kampaniyasına Qiyməti Ya bura. Elza xanım soruşur. Yorulmuş 110 manat. 175 manatlıq kostyumdur qarası. Canımızı Bu da bax belə Oradan inçə fotolar qara göstərəcək. dövrə Saxlayın xakidir, hansı modeli interesli belə bəyənsiniz, xaki. günəmin atın 42-dən WhatsApp nömrəmizə. 52-yə kimi böyük endirimlə 110 manat. Bəli, bax. Qabaq gəl, evladım. Gəl Ema. Xahiş edirəm sizdən vaxtında. Bəli. Yəni 3 gün, 2 günü bax. Canlıda satıldı o bejli kostyum Bəli. 42 olan. Yəni bu bəs eləyir də bizə. Çünki bizim qiymətlər deyə. Qiymətlər də adamı. İndi sizə bir dənə kostyum göstərirəm. Saxlayın xanım sizin üçün. 051 741 0009. 200 manatlıq kostyumlu bu da qoydum Çatdırmamız 100 da var. manata. Bax. Hansı modeli bəyənirsiniz? Müəllimə bir dənə kostyuma bax. Günələ atın xanım ünvanınıza çatdırılacaq. Patis pambıq saroçka, qəşəng saroçka qara. Hamımızın Xəlilova sevimlisi. şəklinə atın, Çox WhatsApp-a belə məlumat dərinliyə verəcəm. girməyəcəm. Mişkavina Maya xanım, material. WhatsApp nömrəmizi bir dənə deyin. 051 741 0009 bir dəqiqə çıxdı. Həmən bu nömrənin WhatsApp-ına yazın. Aynur xanım sizi Gördünüz cavablandıracaq. troyka mişkavina jiletkasıdır. Və bu. İkili dəz 200 manata qoydum 100 manata. Mal çoxdur. Canlı yaddaşda saxlanılacaq səhifəmizdə, Instagram səhifəmizdə alt hissəsində də əlaqə nömrəmiz İndi qeyd paket olunacaq. yufkaya bax necədir? Salam Səadət xanım. Vuruldu gözüm o qara. Sadəcə necədir bu? Nərimanov filialında. Mişkavina, naturallı, tek yufka qiymətinə. Axşamınız xeyir. Bu cürlə kostyum troyka 75 manat. 100 manat. Üzr istəyirəm, üzr istəyirəm. Gəlin baxın. 200 manatlıq kostyum. Qızlar, bax 200 manatlıq kostyum. Böyük endirimlə 100 manata. Qəşəng Çatdırılma xidmətimiz də bunun mövcuddur. poyası da var, poyası var. Adicə salı yubkaya bax. Gözəl mişkavina. 200 manatdan endirimlə qoydum Allah 100 qəbul manat. eləsin xanım. Narahat olmayın. Səadət xanım canlı yaddaşda saxlanılacaq. Bir də- Maya xanım Türkiyə malıdır. Exposline Türkün Sevilən fabrik malı. dəstimiz, Ölçü çox aralığı sevilən. 42-dən Nərimanov filialıdır. 52 kimi bir dənə dala deyəm. Bu bildiniz də 250 manat. Aliyev hansı sual deyirsiniz? Yenidən yazın, Məhşur. zəhmət olmasa. Kostyumumuzdur. Pomните вы этот костюм? Göz 5 süründə qara qura giyinirsiniz. Ürəyinizdə O qiymət civarında var Böllənir. modellərimiz, hər razmerdə var. Baxdığımız elin gözü tərəzidir. Sarı kətan arxada onun rozusu var. Canlı yaddaşda saxlanılacaq qurban Bizi sizə. izləyirsiniz, Çəkib bax. şəklini atarsınız, məlumat verəcəm. 250 manata hansı vaxtında alanlar. WhatsApp nömrəmizə Üzürlü sizin sayın. nömrəni atın. Verdi sağ olsun Sultana endirim Şabalan Nərgiz olan butikdəki kostyumlarımız var. maşallah. Bax buna baxın. Bu bir rəngi 42-dən 52-54-ə kimi. Bu da iki rəngi. Necə Danyuka? Qəşəng. Bu bizim favori kostyumumuzdur. Uğurlu endirim kampaniyası. Eşq olsun Nərgiz butikə və gözəl qızlarına. Allah var Bahalı etsin. Gəl, gəl, kostyumdur, gəl. endirimdən Bu 150 manat. 30 manatlıq haqqı hesabları da işinə. Koftalar, istəyən xanım, Azərbaycanda gelin biz baxırıq da bilirsiniz, bax bu 30 manatlıq. Var, nə qədər istəyirsən, ürəyi istəməz vitrindən düşərik ambara. Gəl dalımca. Gəlsənəm. WhatsApp nömrəsini mən deyim. 051 741 0009. 051 700 Bir icazə ver. ana. Lalə xan 051 741 0009. Həmən bu Lalə xanım, nömrəni nəyi bəyənsəz WhatsApp-dan skrin elin atın. atın WhatsApp-a. Lalıçka, indi sizə bir dənə kostyum göstərirəm. Canlı yaddaşda saxlanılacaq. Hamımıza məşhurdur. Bunun korичневısı Bəli. bütün cümlə cahanı geyindirdi. Bax mən geyindirdim. Axşamınız xeyir. Nizamidən bir dənə müştərim var ki, Seva. bilirsən də. Bax, kostyum yubkası, bu da seri çornudur. Eksposlan Türkü fabrik malda qurban olum. Yaxçı işləyirəm deyənə, Sayıb qasazlar. bütün fabrikatlar da nə deyir? So bağlayırıq olsa iki dənə model göstər. Bütün fabrikatlar da deyir ki, muruş. Bildin də hansı maldır? Bəli, sevilən dəstimiz. 42-dən 52 kimi gəl istə məndən. Qara çıxardım kostyum verim. Bakılı istəyənlər, qızımıza son zəng salamlar. istəyən kostyumlar, bax bu çox gözəl Kostyuma bax. yararlıdır. Bəli. Bunun nedavno 2 gün olar qutardı korичневый rəngi. Hamımıza material kupa materialdır. Çox bahalı ma. Eksposların endirmə hamımızın da qarderobunda var. 170 manata yox, 110 manata. Ha. Koy giyinsin də. Anyuka, Anyuka qoy camaat giyinsin, gəl bura. İndi də sizə bir dənə son Neçəyə idi Nuruş o dəst? Mame скажи, mamama deyir 170 manat endirimlə 110 manat. 110 manat. Bu 110 karışık- manat. Bax bunu karışık. Bax, bu xanım, 2 gün 110 qurtarıb. manat. Kim almışdı? Kimin evində var? Bir də çağırtın mən deyir. Bununla da Təbriz da da 85. da da bir daha anlaşılır. Alır Yox, bu odur. Bu odur gül evladım. İndi sizə bir də kostyum göstərirəm ki, vallah həqiqətən sağ olsun Nərgiz butik. Donlarımız da var. Vallah rəhbərlik o qədər insan adam, o qədər ticarəti mükəmməl bilən. Deyirəm ay müəllim bunu 250 manata hamıya satdıq. Deyir, nə olsun? Nə olsun? Nə Çigələk, olsun? çigələk çıxanda 10 manatdır, indi 4 manatdır. Neynəyə gedək çigələk satanları öldürək? Öldürək. Ki mən Neçəyə almışdım sərcə alçanı? Neçəyə 16 manata almışdın? kilosu. Heç. Vallah 16 Ondan manat. sonra o gedən İndi 3 manata dolu da alça. Hə. Benim yerim o alçadan sonra Anyuka Həm təqdimat, həm çəkiliş super, halal olsun hər ikinizə. Allah Çox sizi sağ olun, var eləsin. minnətdarıq, var Çox olasınız. sağ olun. Vallahi Salam, əziyyət axşamınız xeyir. çəkən insanları mən öz payıma deyirəm. Allah Taala sevir. Biz Bəli. oturub ayağımızı üstünə yox, biz мы любим свой труд, Çox sağ olun, Maya xanım. трудиться. Allah Taala əziyyət çəkən insanları sevir. Ona görə də verir bizə. Bəli, Razısan, bəli, Anyuka? şükür, min Bax, şükür. yadınızda da bu kostyumun karışımısın, qarasın. Bəli xanım. bu Bir çox kostyum adamlara karşısı var. satdım. 245 manat idi. Bir parça gəldi 250-yə, bir parça gəldi 245 manata. Müxtəsər əl-qəzər. Bununla da canlını bitirirəm. Bax sağ olsun Sultana xanım 245 manatdır. Biz bu da Exposline. 52 razmeri var. Exposline-ın geyimləri hamımızda binö dövrdən varımızdır. Bir 10 il olar bu Exposline işləyirik biz. İndi də bax sağ olsun 245 manatdır. Qoyduq 135 manata. Quranaq 135 135 manat mənim oldu. üçün bax hə. Sən bilmirsən ki bizim üçün pul vacib deyil ha. Bizim üçün Maya xanım Əsas nömrəmiz milləti geyimə. Nərmanı Əlaqə nömrəmiz 051 741 0009. Bax bu kətan Zəhmət olmasa kostyumu. nömrə rusca deyə bilərsiniz. Xanım çünki deyir ki, mən o Azərbaycanca bilmirəm. Maya xanımdır. O, Onu deyirsiniz, уважаемая Kamala xanım. Maya xanım, nə edir rusca? 050 nömrəmizi 051 741 0009. Это наш номер WhatsApp, Aytac demişsə, WhatsApp, Telegram, hər şey var. Yox, Aytac elə danışır axı. Danışıram, dəlisən. Sala kostyuma bax. Ürəyim Həqiqətən açıldı qəşəngdir. sizinlə. Bu dəstə. Şükür olsun Allah, əlimiz sağ, ayağımız sağ, işləyirik, əziyyət çəkirik. İndiki dövrdə nə lazımdır? Pul qazanırıq, kiməsə gedib əl açmırıq. Prayına Bəli. öz zəhmətimiz üstündə, öz Şükür, bəli. gücümüz neysə. Sizi geyindiririk, samı qılavını, paltarsız qalmırsınız. Bax, bu həmən kostyumdur. 245 manatlı bir parça 250 ilə gəldi. Bir parça 245 ilə Bəli, gələnlər. götürülü dəstəmiz Allah də var. sizə min əvəzin versin. 135 manata. Nərgiz butik uğurlu endirim kampaniyasına Nərmanov. Doktordan salamlar Nuranə xanıma. Əleyki salam, əleyki salam. Yaşasın bütün doktorlar, Canımız bütün Nərmanov millətim, yanındadır. bütün zənənlər, hamısı. Hamımız vallah heç kimə pislik arzu eləmirəm. Allah səni də bar eləsin. Hə. Bax, hə. Gəl məni işləsin bizə nə olar. Hə, qoy millətim geyinsin. 135 manata. Nərgiz butik bir dənə də imza atdı. Uğurlu endirim kampaniyasına davam. Üçüncü günün davamı. 42-dən 52-54-ə kimi gəl kostyumu istə məndən 135 manata pəncə ədəbli angliski varatniklə ki müxtəsər əlqərəz bir dənə də Ünvan Nərimanov filialıdır. Canım Metin abi, səninlə 100 Canlı- manatlıq da var, 75 manatlıq da var, Heç olmasa 55 manatlıq da Metin var. abi, Var seninlə xanım, endirimdə iyi var. axşamlar ediyorum. 42-dən 50-yə kimi. Bu bizim ən sevilən kostyumumuz oldu amma. Bəli, bəli, həqiqətən. Karışım sizə xəbər yoxdur. Yoxdur. Var. Neyin üstə karışım sizə? Bilmirəm başqa filialda Salam, var, yoxdur. salam. Var, mənə dəxli. Bizdə rıbka yubka, bu o yubkadır ki, xanım səhifəmizdə xanım bütün filialların nömrələri qeyd olunub. Xanım, WhatsApp axırda nömrəmizi- deyəcəm hamısı. Xanım nə tipdə geyinirsə geyinsin, nə fiqurada olursa olsun. Bax bizim paltarlar zənənlərə daha da vid verir də. Bax bu kostyumda legendarlı kostyumumuz illərin dostu Mətin abi gəldi. 42-dən 50-yə kimi qiyməti 150 manata. Adresimiz gedir Təbriz küçəsi 85, Əziz dəyərli Köhnə Çapayev. izləyicilərimiz, TikTok izləyicilərimiz, TikTok izləyicilərimiz, Instagram izləyicilərimiz, Allah hər birinizi var eləsin. Təqdimatımız Nərgiz Butik, Narimanov filialınadır. Təbriz küçəsi 85. Köhnə Endirimdə Çapayev. olanlar canlımız yaddaşda Köhnə saxlanılıbdır. Çapayev. Əlaqə nömrəmiz 051 741 0009. Videomuz inşallah saxlayat olacaq. 55 75 bol bol. Dükanda elə demək olar ki 90%-i ancaq elə 75-dir. Bu da bir qırağa. Bütün filiallarda bu uğurlu endirim kampaniyası. Uğurlu endirim kampaniyası ya. Hə, Anyuka? Bəli, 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 bəli. Hə, uğurlu endirim kampaniyası Nərgiz Buçukda, Anyuka'na Nyunyuka'da davam. Gecüz xeyrə qal.